Həmişə azadlıqda Bayram bəy. Fikirlərinizi bölüşməyinizi istəyirik, təəssüratlarınızı. Təəssüratlarım, yəni getdikcə dəyişir. İlk dəqiqədən bu yana artıq dəyişiklik var. Birinci yəni heç nə başa düşə bilmədim. Sonra evə gəldə şok yaşadım, mənim dəyişik qaydasında. Şok nə barədə yəni? Mən şok yaşadım, mən bilmədim nə olur. Əfə düşməyinizi ilk xəbəri necə eşitdiniz? Məhkum yollaşdırdım, bir yaxınlaşdı, bir can haqqında radyoda danışırdılar. Təsiratlarınızı bölüşəndirdiniz, reaksiyanız? Reaksiyamdır, yəni, öyüsün, yəni, çox adi bir şey. Yəni, gözləyirdiniz mi? Xey. Bəs özünüz necə əf üçün müraciət etmişdiniz mi? Bayram, bundan sonraki fəaliyyətin barədə fikirləşmirsən, ya bu hələ gələcəkdə qərar verəcəksən, necə? Fəaliyyətin barədə fikirləşməyə ehtiyac yoxdur, yəni qaldığımız yerdən davam edəcək. Əla. Təbrik edirik, həmişə azadlıqda olarsınız. Ümumiyyətlə, həbsdə olduğunuz müddət ərzində, necə idi sizə münasibət həbsdə olanda? Həbsxanada. İçəridə, yəni abu hava, sizə olan münasibət, rəhbərliyin və yaxud məhbusların. Necə idi münasibət sizə qarşı? Yəni, fərqli olmalıdır da, yəni, tam kimi bizə davranmayacaqlar. Fərqli, yəni, xüsusi nəzarət altında, xüsusi nəzarət altında, nə bilmək, xüsusi qadaqalar, belə. Yəni, siyasi məhbusa qarşı həbsxanada necə davranmalıdır, sözcədə davranırlar. Sizlə bərabər başqa siyasi məhbuslarla... İkin Rüstəm Zadə ilə. Yəni, ona da eyni davranışlar, yoxsa sizə tam fərqli idi? Yox, yəni, eyni davranışı kimi. Telefon vermək olar gözləyirəm, yoxsa yox, olmaz. Sonra, siz də gəlin fikirlərinizi istəyirsiniz.